Dünyada koronavirus pandemiyasına göre en çok ziyan değmiş sahelerden biri turizmdir. Bəzi ülkeler bu aydan, bəziləri isə iyundan itibaren sərhədlər açmağı planlaşdırır. Turizm sektoru yeniden fəaliyyətə başlayacak. Lakin burada dikkati çeken esas meselelerden biri budur ki, bu il esasen daxili turizm önem kəsb edəcək. Təbii ki, bu məsələdə pandemiyanın nə vaxt sona yetməsi, pandemiyanın bitməsinin hansı mövsümə təsadüf etməsi, hansı sərhədlərin açılması, xaricdə və Azərbaycanda qonaqların qəbulu ilə bağlı hansı qərarların verilməsi kimi məsələlərdə rol oynayacaq. Bu həm də insanların psixoloji vəziyyətləri ilə əlaqədardır. Sərhədlər açılsa belə insanlar xarici ölkələrə səfər etməkdən çəkinəcəklər. Qeyd edək ki, Dövlət Turizm Agentliyi İctimaiyyətə yeni Sahman adlı proqramı açıqlayıb. Bundan əlavə, Azərbaycan Turizm Bürosu tərəfindən karantindən əvvəl Macərə Yaxındadır platforması təqdim edilib. Onun üzərində ölkəmizə səyahət etmək imkanları ilə bağlı əlverişli variantlar göstərilib. Macərə Yaxındadır adlı kampaniyanın məqsədi dövlət səviyyəsində daxili turizmi təbliğ etmək, yerli əhalini ölkənin turizm imkanlarından yararlanmağa təşviq etməklə Azərbaycan vətəndaşları üçün təqdim edilən bütün turizm təkliflərini bir araya gətirməkdir. Bu zaman daxili turizmə tələbat artacaq. Tələbat artarsa, qiymətlərində artacağı qaçılmazdır. Ancaq müştəri azlığı fonunda turizm obyektləri ziyanın daha da artmasının qarşısını almaq üçün daha cazibədar təklifləri irəli sürə bilərlər. Bu zaman isə daha ucuz qiymətlərə şahid olmaq mümkündür. Cəbhə infoya açıqlamasında Dövlət Turizm Agentliyinin mətbuat katibi Kənan Quluzadə də bildirib ki, qiymət bazarla tənzimlənir. Stat Qiymətin formalaşdırılması, dəyişdirilməsi, artırılıb azaldılması bazar qanunlarına əsaslanır. Biz öz növbəmizdə tövsiyə etmişik ki, turizmlə məşğul olan obyektlər, İAŞ müəssisələri ilk mərhələlərdə, zamanlarda qiymətləri heç olmasa əlçatan etsinlər. Statın sonu.